Əl-Qiyamə surəsi 40 ayədir. Rəhman və rəhim olan Allahın adı ilə. And içirəm qiyamət gününə, and içirəm özünü qınayan nəfsə. Siz öləndən sonra mütləq diriləcəksiniz. Məyər insan ilə güman edir ki, onun sümüklərini bir yerə yığa bilməyəcəyik? Bəli, biz onun barmaqlarının uclarını da düzəltməyə qadirik. Lakin insan önündəkini, qiyaməti danmaq istəyər. Və qiyamət günü nə vaxt olacaqdır deyə soruşar. Göz bərələcəyi, ay tutulacağı, günəşlə ay birləşəcəyi zaman, məhz o gün insan qaçıb can qurtarmağa yer hardadır deyəcəkdir. Xeyr, o gün heç bir sığınacağı olmayacaqdır. O gün duracaq yer ancaq Rəbbinin huzurudur. O gün insana öncə etdiyi və sonraya qoyduğu nə varsa xəbər veriləcəkdir. Doğrusu insan özü özünə şahiddir. O, hər cür üzrxahlıq etsə də, ya Peyğəmbər, onu tələm-tələsi yəzbərləmək üçün dilini tərpətmə. Çünki onu sənin qəlbində cəm etmək, oxutmaq bizə aiddir. Biz onu oxutduğumuz zaman oxunmasını diqqətlə dinlə. Sonra onu sənə bəyan etmək də bizə aiddir. Xeyr, xeyr, siz tez keçib gedəni, fani dünyanı sevirsiniz. Ahirəti isə tərk edirsiniz. O gün neçə-neçə yüzlər sevinib güləcək. Öz Rəbbinə baxacaqdır. O gün neçə-neçə yüzlər tutulub qaralacaq. Sahiblərinin bel sümüklərinin dəhşətli bir əzabla qırılacağını anlayacaqdır. Xeyr, can boğaza, körpücük sümüklərinə gəlib yetişəcəyi, onu bu bəladan kim xilas edə bilər deyiləcəyi, can üstə olan kimsə ayrılıq dəminin gəlib çatdığını anlayacağı və qıçı qıçına dolaşacağı zaman aparılacağı yer Rəbbinin hüzuru olacaqdır. Beləliklə, o nə Quranı təsdiq etdi, nə də namaz qıldı. Amma yalan saydı, üz döndərdi. Sonra da özünü darta-darta ailəsinin yanına getdi. Vay sənin halına, vay! Yenə də vay sənin halına, vay! Məyər insan ilə güman edir ki, o başlı-başına buraxılacaq? Məyər o tökülən bir qətrə nütfə deyildimi? Sonra laxtalanmış qan oldu və Allah onu yaradıb surət verdi. İnsan şəklinə saldı. Sonra da ondan biri kişi, biri qadın olmaqla iki cift, həmtay yaratdı. Elə isə o, Allah ölüləri diriltməyə qadir deyildirmi?